Salam, hər vaxtınız xeyirli olsun. Artıq Azərbaycanda COP29 kimi vacib bir, önəmli və əhəmiyyətli tədbir baş tutub və bundan sonra isə COP-un verə biləcəyi nəticələr, gözləntilər, eləcə də COP-la bağlı səslənən fikirlər və bununla bağlı biz müzakirələr təşkil edirik. Beynəlxalq hüquq sahəsində Maarifləndirmə və Tədqiqatlar İctimai Birliyinin Qarabağ, Şərqi Zəngəzur və Naxçıvan Muxtar Respublikasında yaşıl enerji zonaları hüquqi dəyərləndirmə mövzusunun növbəti qonağı Masil Dəmirovdur. Masil müəllim siyasi məsələlər üzrə şərhçidir və onun fikirləri Azərbaycan mətbuatında dəfələrlə qarşımıza çıxır və maraqlı fikirlər səsləndirir. Məhz bu maraqlı fikirlərdən dolayı biz bu buraxılışa Masil müəllimi dəvət etmişik. Qonağımız siyasi məsələlər üzrə təhlilçi, analitik, siyasi şərhçi Masil Dəmirovdur. Masil müəllim, xoş gəlmisiniz. Sizi bu studiyada görmək çox xoşdur. Masil müəllim, belə fikrimin öncəsində bildirdiyim kimi artıq COP kimi dəyərli bir tədbir Azərbaycanda keçirildi və buna bizim ölkəmiz ev sahibliyi etdi. İstərdik ki, bu məsələni dəyərləndirəsiniz. Ümumiyyətlə, COP Azərbaycana nələr verdi, gözləntilər nədir, bundan sonra nələr gözlənilir? Bu barədə sizi dinləmək istəyərdik. Təşəkkür edirəm sualınıza görə. İlk öncə sizi, sizin redaksiyanın hər bir üzvünü, bütün heyətini və hər bir tamaşaçını salamlayır və sizin işlərinizdə xüsusi müvəffəqiyyətlər arzulayıram. Qaldı ki, ilk suala, sualınız kifayət qədər geniş spektra malikdir. Ona görə bir mənalı cavab vermək təbii ki, çətin olacaq. Bugünkü gündə dövlətimizin fəaliyyəti heç bir istər ölkə daxilində, istər ölkə xaricində şübhə doğrultmur ki, mən ciddi təhlillərdən təbii ki, danışıram. Azərbaycan bugünkü gündə COP29 kimi layihəni layiqincə icra etdi ev sahibi olaraq və mən onu deyə bilərəm ki, çox böyük bir uğur oldu bizim üçün. Həm ölkə daxilində, o cümlədən də beynəlxalq müstəvidə. Bəli, rəsmi olaraq COP29 tədbiri fəaliyyətini dayandırıb nə mənada bitirdi və nəticələr göz qabağındadır. Amma bu nəticələrin özündən də artıq perspektivləri mövcuddur bugünkü gündə və bu perspektivlər çox böyük ümid doğurur. İlk öncə Azərbaycan vətəndaşı üçün. Təbii ki, indi bu günlər biz qlobal dünyada yaşayırıq. İstənilən formatda istənilən fikirlər söylənilir. O cümlədən də COP29 tədbiri 2 həftə çəkdi. 2 həftə ərzində müxtəlif fikirlər, müxtəlif tezislər vurğulanmağa başladı, xüsusilə ölkə xaricində. Amma bunlara baxmayaraq fakt yerində qalır və ilkin olaraq onu vurğulamaq lazımdır ki, 80 dövlət və hökumət başçılarının qeydiyyatdan keçdiyi bir tədbir və ondan əlavə olaraq o cümlədən 76 mindən çox qonağın olması artıq ilkin mərhələdə ciddi fikir formalaşdırır ki, bu hansı səviyyədə təşkil olunub. Çünki indi açıq etiraf eləyək ki, belə bir sayda qonaqların iştirak etdiyi konfransın təşkili asan bir məsələ deyil. Özdə 2 həftə, bir var 1 gün, 3 gün, amma 2 həftə ərzində, çünki hamımız başa düşürük ki, bu cür samitlərin təşkilində müəyyən məsələlərin icrası çox vacibdir. O cümlədən təhlükəsizlik, qonaqlarımızın komfortu, konfransda iştirakı, konfransdan kənar həyat fəaliyyətinin sürünməsi və s. və s. Əsas nəticələrdən biri, təbii ki, nəticələr çox oldu. O kütləvi informasiya vasitələrindən hamıya açıq-aydın, şəffaf bildirilib, hamı tanış ola bilər. Amma mənim fikrimcə ən vacib məsələlərdən biri Bakı maliyyə məqsədi razılaşmasıdır. Bu razılaşma çox mühüm perspektivlər vəd eləyir. Nəinki o vəsaitin ayrılan ölkələr üçün, o cümlədən də Azərbaycan üçün. Azərbaycan bugünkü gündə ciddi siyasi güc kimi, ciddi söz sahibi kimi artıq bir neçə sferalarda öz mövqeyini gücləndirməkdədir. Və bu tendensiya ümid edirəm ki, davam eləyəcək. Və biz buna inanırıq və bir vətəndaş olaraq hər birimiz çalışmalıyıq ki, öz töhfəmizi verək bu işə, nə bacarırıqsa. Masum müəllim, mən sizin çıxışlarınızı izləmişəm. Eləcə də əsasən yazılı mətbuatda verdiyiniz şərhləri nəzərdən keçirmişəm. Sadəcə orada tapa bilmədiyim bir məqam var. Onu istərdim ki, sizin özünüzdən soruşum. Siz həm də müəllimsiz. Yəni Azərbaycana dəyərli aydınların qazandırılması istiqamətində xeyli işlər görürsünüz. Bu pedaqoji fəaliyyətinizlə bunun təsdiqini göstərirsiniz bizə. Sualım ondan ibarətdir ki, mən düşünürəm ki, COP29 ümumiyyətlə bu yaşıl enerji, ekologiyanın qorunması, bu həm də bir dərslik kimi deyim və yaxud da abituriyentlərin mi deyim, tələbələrin mi deyim, öyrənməsi üçün vacib məsələlərdən biridir. Mən düşünürəm ki, o məktəb vaxtından başlanılmalıdır bundan öyrətməklə bağlı. Məsələn, ətrafı zibilləməmək kimi və s. Siz necə düşünürsünüz? Ümumiyyətlə, COP29-un təhsil sahəsində inteqrasiyası, təhsil vasitəsilə gənclərə, uşaqlara çatdırılması, bu istiqamətdə hansı işlər görülə bilər? Hansı işlər real görünür? Real görülən işlər kifayət qədərdir. Sadəcə olaraq bunlara düzgün təhlil vermək lazımdır. İlkin öncə onu deyə bilərəm ki, COP29 tədbiri rəsmi olaraq tədbir oldu. Azərbaycan cənab İlham Əliyevin rəhbərliyi ilə və aidiyyəti qurumlar o cümlədən müvafiq işləri görürlər bu istiqamətdə, o cümlədən də gənclərin maarifləndirilməsi istiqamətində. Təbii ki, siz haqlı vurğuladınız ki, məktəblər bu işdə fəal olmalıdır, əgər düz başa düşdümsə. Bəli, bəli. Amma mən əlavə etmək istəyərdim ki, məktəbə qədər həyat da var. Təbii ki. Və məktəbə qədər həyat, indi uşaq bağçalarını bilirik və ən vacibi ailədən bu məsələlər gəlməlidir. Çünki bilirsiniz, dövlətin proqramında bu istiqamətdə işlər çoxdur. Müvafiq konsepsiya var. Amma hər bir insan, bir vətəndaş olaraq öz yaşadığı ölkəni, mənafeyini istənilən istiqamətdə qorumağa bacarmalıdır. O cümlədən də təbii ki, siz vurğuladığınız məsələlərə dair. Ümumiyyətlə, Masum müəllim, nəinki Azərbaycanda, ümumiyyətlə dünya ölkələrində COP29 tədbirlərinə maraq var. Biz bunu əvvəl keçmiş COP-larda da görürük, eləcə də Azərbaycana gələn ölkələrdə də bu marağı görürük. Ümumiyyətlə, dünya COP kimi tədbirlərə niyə bu qədər önəm verir? Bunun kökündə dayanan əsas baza nədir? Bunun kökündə əsas baza bizi hamımızı birləşdirən meyardır. İqlim. Bugünkü dünya o qədər qloballaşıb ki, yəni bu qloballaşmanın dinamikası o qədər sürət alıb ki, artıq gündəlik fəaliyyətdən insanlar adi varlıqları gözlərindən qaçırmağa çalışmasalar da bu bir faktdır, qaçırılır. Bugünkü gündə biz başa düşürük ki və ümumilikdə başa düşməliyik, dərindən başa düşməliyik ki, bizim bugünkü gündə fəaliyyətimizin əsası iqlimdir. Biz iqlim deyəndə geniş spektri nəzərdə tuturam, yəni geniş formatda anlayış olaraq mən nəzərdə tuturam ki, bizim bugünkü gündə istifadə etdiyimiz sular, istifadə etdiyimiz qida, qidanın da 80%-nin çoxu torpaqdan alınır. Torpağın özü də klimatik ekosistemin bir hissəsidir və ayrılmaz bir hissəsidir, vacib məsələlərdən biridir. Və bu mənada təbii ki, bu meyar bütün yer kürəsini mənsubiyyətindən, irqindən, dinindən fərqli olmayaraq hamını birləşdirir. Çünki kritik məqam çatanda, hələ çatmayıb kritik məqam və mən inanıram ki, COP29-un nəticəsi olaraq, yəni orada qəbul olunan qərarlar bu kritik vəziyyətin qarşısını alacaq. Və bu müstəvidə bildirmək olar ki, faktiki olaraq siz vurğuladığınız məsələ bir məna olaraq dünyanı, planeti birləşdirir, yer kürəsinin əhalisini. Və hər bir şey ehtiyacdan doğurur. Yəni, bugünkü gündə hansı ölkə, müəyyən ölkələr var ki, orada ekoloji infrastruktur çox yüksək səviyyədə sayılır. Dünya səviyyəsində sayılır. Yəni, müəyyən qüvvələr onu saymaya bilər, amma müəyyən qüvvələr sayılır. Orada, məsələn, onlar deyə bilər ki, bizdə heç bir problem yoxdur. Amma o əsas vermir ki, onlar bu iqlim məsələlərinin həllində çəkilib kənara dursunlar, heç bir töhfə verməsinlər və s. Amma bu 2 həftəlik summit çox ciddi şəkildə nəticələr verdi. Çox ciddi şəkildə və mən güman edirəm ki, yer kürəsinin əhalisinin və əksər ölkələrin hazır olduğunu bildirir. Və bugünkü gündə tərəddüd eləyən ölkələr də çox güman ki, müəyyən müddətdən sonra onlar da fəal, aktiv qoşulacaq bu prosesə. Çünki bu yenə deyirəm, bu iqlimdirsə, bu hər bir insana şamil olunur, hər bir xalqa, millətə şamil olunur. Ona görə bu cür tədbirlərin keçirilməsi təbii ki, yer kürəsinin əhalisini birləşdirən meyardır. Çox vacib məsələdir. Ümumiyyətlə, Asım bəy, bir məsələ də var, onu da mütləq vurğulayaq. COP29 bir mənalı qarşılanmadı. Qərb ölkələri, xüsusən də ermənipərəst qərb ölkələri COP29 əleyhinə nə qədər təbliğat, yəni söhbət anti-təbliğatdan gedir təbii ki, təbliğat aparsalar da anti-təbliğat, düzdür, bir nəticəyə vara bilmədilər. Təbii ki, COP uğurla öz işini tamamladı, uğurla yekunlaşdı. Amma yenə də biz bunları gördük. Məsələn, bəzi mətbuat səhifələrində Azərbaycan əleyhinə, COP29 əleyhinə fikirlər səsləndirildi. Bir, belə deyək, yekun olaraq COP uğurla nəticələndi, buna söhbət yox, amma sadəcə həmin qüvvələr maraqlıdır. Ümumiyyətlə, onlar nə razı salırdı? Onlar niyə bu qədər, belə deyək, şişirtmiş və yalandan dünyaya səslənirlər ki, COP29 uğursuzluqla nəticələnəcək və yaxud da ki, digər mənfi fikirlər səsləndirilirdi. Nə durur bu narazılığın səbəbində? Niyə ermənipərəst qərb ölkələri narazı qalırdı? Burada bir neçə səbəb gətirmək olar təbii ki. Bu səbəbi siyasiləşdirib gündəmə gətirmək olar. Amma sadəcə olaraq Azərbaycanın bugünkü gündə regionun lideri olaraq və dünya iqlim dəyişikliyinə və buna dair məsələlərin həllinə fəal inteqrasiya edən bir ölkə kimi buna o qədər də əhəmiyyət vermir. Nə mənada vermir? Təbii ki, müəyyən məsələləri nəzərə almaq lazımdır. Bu bizim öz marağımızdadır, xalqımızın marağındadır, dövlətçiliyimizin marağındadır. O mənada ki, əhəmiyyət vermir. Biz öz işimizi zaten görürük. Beynəlxalq hüquqa uyğun olaraq heç kəsin daxili işlərinə qarışmırıq, öz rifahımızı yüksəltməsinə məşğuluq və s. və s. Qaldı ki, Qərb kütləvi informasiya vasitələrinin yazılarına, mən də tanış olmuşam bəzilərindən, haqsız, bəli, mən deyərdim ki, yazılar bunun kökündə təbii ki, Azərbaycanın son illərdə sürətlə qazandığı uğurlar dayanır. İlkin növbədə bizim 2-ci Qarabağ müharibəsində möhtəşəm qələbəmiz. Bu iqlim məsələsi elə bir məsələdir ki, bunu siyasiləşdirmək sözü gedən Qərb dövlətləri tərəfindən biraz məntiqə sığmır. Çünki onlar müəyyən... Hətta boykota çağırmışdılar. O aydındır. İndi boykot bilirsiniz, yaraşmır elə bir dövlətə ki, elənçə bir mövqeyə yanaşsın. Onlar bilirsiniz, müəyyən bir tarixi dövr keçən bir qüvvələr kimi onlar əksinə ilk öncə dəstək olmalı idi bu konfransa. Amma əksinə elədilər. Onlar əksinə elədilər, amma heç nə eləyə bilmədilər. Azərbaycan hər bir halda istənilən formatda sübut elədi ki, Azərbaycan bu konfransın keçirilməsi üçün layiqli namizəd olaraq bütün ümidləri doğrultdu. Yenə dedim, kifayət qədər say toplandı və möhtəşəm nəticələrlə yekunlaşdı. Və bu nəticələr nəinki bugünkü günə dair kifayətlənir. Bu, hətta gələcək perspektivlərə çox böyük töhfə verəcək. Nəinki Azərbaycan üçün, o cümlədən regionumuz üçün, mən Cənubi Qafqaz regionunu deyirəm. Və Cənubi region, region olaraq Azərbaycanın timsalında yaxın müddətdə praktiki əhəmiyyətdə mən danışıram. Müəyyən qərarlar təbii ki, qəbul olunub. Yaxın müddətdə Azərbaycan Cənubi regionunda əsasən, o cümlədən də dünyanın iqlim innovasiya mərkəzlərindən birinə çevriləcək. Çünki şahələmə artıq Azərbaycandan gedir. Çünki Azərbaycanın buna kifayət qədər potensialı var. Azərbaycan coğrafi baxımından elə bir mövqe tutub ki, birincisi bizim təbii sərvətlərimiz göz qabağındadır, hamıya aydındır. Ondan əlavə olaraq bugünkü gündə icra olunan iqtisadi layihələr, o cümlədən də bərpa olunan enerjiyə dair layihələr göz qabağındadır. Bunlar hamısı danılmaz faktlardır. Və bunu nəinki region dövlətləri, hətta həmin o qərb dairələri də görürlər. Bundan əlavə qəbul olunan qərar. Siz təsəvvür edin ki, elementar fakt gətirim sizə ki, iqlim dəyişikliyi çərçivəsində qəbul olunan qərarlardan biri, vacib qərarlardan biri hansı oldu? 1,3 trilyon ABŞ dollarının gələcəkdə xərclənməsi oldu. O vəsait hara xərclənir? Onu kim deyə bilər ki, həmin o bizə boykot elan etmək istəyən dövlətlər iddialı deyildilər. Təbii ki, onlar da iddialı idilər. Təbii ki, onlar iddialı nəyə görə iddialıdırlar? Təbii biz bu vəsaiti ayırırıq. Təbii ki, bu Azərbaycan bunu etmir. Bu ümumiləşmiş bir qərardır. Bu vəsaitin həmin ölkələrin də payı var. Təbii ki, var. Amma bunlar çox güman ki, həmin vəsaiti idarəçiliyinə görə mübarizə aparmaq istədilər. Amma burada mübarizə nə əsas var ki, həmin o razılaşmada, onun idarəçiliyinə dair olan şəffaflıq punktları, maddələri göstərilir. Yəni onlar hansı formatda xərclənəcək, necə olacaq. Və Azərbaycan, yenə deyirəm, öz mövqeyi ilə şəffaflığı qorumağa hazır olduğunu bildirdi. Və hər şey açıq şəkildə olacaq. Bugünkü gündə internet dünyasıdır. Və bu vəsaitin hara xərcləndiyini biz bilirik. Daha doğrusu bu açıqlandı. Bu inkişaf olunmaqda olan dövlətlərə, xüsusilə ada dövlətlərinin deməli iqlimin təsirlərinə qarşı olan xərclərinə sərf olunacaq. Çünki həmin o həssaslıq qrupuna aid olan dövlətlər onlardır. Və təbii ki, burada digər bir siyasi məqam da var. Həmin o dediyimiz dövlətlər, müəyyən dövlətlər, onlar vaxtı ki, müstəmləkəçilik siyasəti ilə məşğul olduqlarından, onların o apardığı, yürütdüyü siyasət nəticəsində həmin o sözü gedən ölkələr ki var, hansılar ki, o yardım ayrılır. Səhv eləmirəmsə, ən azı hər il 300 milyard. 300 milyard ayrılacaq. O siyasətin nəticəsinə görə ayrılır. Onlar bugünkü gündə dərk eləyirlər. Baxmayaraq ki, demokratik prinsipləri nümayiş etdirirlər, baxmayaraq ki, hə, gender bərabərliyi və s. və s. İndi bu hər bir mütəxəssisə, vətəndaşa o cümlədən məlumdur. Amma ona baxmayaraq onlar dərk eləyirlər ki, Azərbaycan bugünkü gündə onların vaxtı ikən buraxdığı nöqsanları, səhvləri, hətta kobud səhvlərin üzərindən keçərək bugünkü gündə ona Azərbaycan kimi dövlət bütün dünyanı demək olar ki, bir araya topladı. Təbii ki, özü tək toplamadı. Amma onların anlamında bu belə görsənir. Və Azərbaycan bugünkü gündə iqlimə qarşı yox, iqlimin dəstəkləməyi istiqamətində öz töhfəsini verir və onun kifayət qədər potensialı var. Bu da təbii ki, Azərbaycanın gündən-günə nüfuzunun artmasına səbəb olur. Artıq Azərbaycan dünyanın qlobal iqlim xəritəsində öz sözünü demiş aktorlardan biridir. Yəni söhbət burada erməni meyilli qərb ölkələrindən gedir. Əgər həmin məbləğdən onların da müəyyən qədər payı varsa, onda sizin fikrinizdən belə nəticə hasil eləmək olar ki, yəni bunlar el misalına desək, öz oturduqları budağı həm də kəsirlər. Bundan yanaşı, həm də dünyanın yaşıllığa səsləyən ölkəyə qarşı, sanki bir dünyaya qarşı sanki savaşa başlamış sayılırlar. Yəni bu nəticəyə onda gəlib çıxır. Həmin o cümlədən o nəticəyə gətirib çıxardı. Bilirsiniz, tarix bunu göstərir. Bunu mən demirəm, bunu tarix göstərir ki, bir də görürsünüz, elə bir dünya səviyyəsində biz tanıdığımız, nə mənada tanıdığımız, gördüyümüz qüvvələr tərəfindən elə bir gülünc bəyanatlar səslənir ki, görürsən, bundan heç bir məntiqə sığmır. Heç bir məntiqə sığmır. Bizim bugünkü gündə amalımız nədir? Bütün bəşəriyyətin problemi olan iqlim dəyişikliyinə qarşı çıxıb, o istiqamətdə düzgün işlərin aparılmasıdır. Və normal bir məntiqi sual çıxır ki, sizi qane etməyən nədir ki, siz niyə töhfənizi vermək istəmirsiniz? Sadəcə qısqanclıq və paxıllıq. Qısqanclıq və paxıllıq. Bilirsiniz, siyasi terminologiya, bu terminlər uyğun gəlmir biraz. Bilirsiniz, bir tərəfdən siz dediyinizdə məntiq var. Bu həzm etməmək niyyətidir. Biri var, həzm etmir, amma hardasa paralel nəsə bir dəstək də olur. Bunlar artıq açıq, aydın şəkildə bunu göstərirlər. Onda bu üsyan dünyaya qarşı, təkcə Azərbaycana qarşı səsləndirmək olmaz. Yəni bunların bilirsiniz, üsyan... bu sadəcə olaraq dünyaya qarşı edilən üsyan bu formatlı üsyandır. Onlar dünyaya qarşı edilən üsyanı zaten eləyiblər vaxtı ikən. Aha. Zaten olunub. Sadəcə olaraq indi bugünkü gündə Azərbaycan bir dövlət olaraq diplomatik nəzakəti heç vaxt yaddan çıxartmır. Tarix elə bir şeydir ki, tarix pozula bilər, tarix çaşdırıla bilər. Amma insanlar yaşayır, insanlar onu görür. Bugünkü gündə istənilən mənbəyə qeyb çıxmaq olar. Fikrimi əgər düzgün izah eləyə bilirəmsə. Həmin o dövlətlər, deyirsiniz, ermənipərəst. Onlar bir tərəfdən də bilirsiniz, siyasi müstəvidən biz yanaşaq bu məsələyə. Onlar bir tərəfdən də COP29-un Azərbaycanda keçirilməsini fikirləşirlər ki, Azərbaycanın tam qələbəsini, legitimliyini sübut eləyəcək bu. Amma sübut elədi də. Ona sübuta heç ehtiyac da yoxdur. Bu ayrı bir məsələdir. İkinci Qarabağ müharibəsi zaten bitib. Artıq lazım olan bəyanat da imzalanıb. Sülh müqaviləsinin bağlaması istiqamətində işlər də gedir. Zəif gedir, güclü gedir, müəyyən orada oynamalar var. O ayrı bir mövzudur. Amma bu proses, demək olar ki, bu məsələ çözülüb bu mərhələdə. Bunun iqlimə heç bir aidiyyəti yoxdur. Əksinə, onlar əgər erməni pərəstdirlərsə, Ermənistanı dəstəkləyirlərsə, onlar bu işdə, çünki Ermənistan regionun bir dövlətidir. Əgər regionumuzda bu işlər ciddi sürətdə vüsət alsa, Ermənistan da bu işlərə inteqrasiya olunmalıdır. Çünki coğrafi baxımdan onlar bizim qonşu dövlət sayılır. Və belə deyək, Ermənistan bu məsələlərdən çəkilsə, yalnız özü uduzacaq. Yalnız özü. Çünki zaten Ermənistan oldu, olmadı, Azərbaycan öz işini görəcək və bunu sübut eləyir. Biz bu nöqteyi nəzərdən deyə bilərik ki, Azərbaycanın inkişafı dolayı yoldan əslində Ermənistana da müsbət dividendlər qazandırır. Bilirsiniz, söhbət Ermənistandan getmir. Ermənistan yerində digər bir dövlət də olsa, burada məsələ regiondan gedir. Təbii ki, biz indi burada Ermənistanı mövzu olaraq götürmürük. Biz bugünkü gündə demək istəyirik ki, Ermənistan coğrafi baxımdan bizim qərbimizdə yerləşir. Və Ermənistan yox, digər bir dövlət yerləşsəydi belə, yenə o region dövləti olaraq regionda gedən istənilən prosesə inteqrasiya olunmalıdır. Ona görə yox ki, biz onu istəyirik və yaxud biz onu istəmirik. Bu obyektiv çağırışlardır. Bu obyektiv çağırışların nəticəsi olaraq Ermənistan bu işə töhfə versə, yenə özü udacaq, töhfə verməsə yenə özü uduzacaq. Yəni obyektiv çağırışlara cavab verməsə, uduzan tərəf odur. Təbii ki, bugünkü gün iqlim nədir? İqlim bugünkü gündə təsəvvür edin ki, Cənubi Qafqaz belə baxırıq ki, coğrafi baxımdan regionun ümumilikdə ətraf regionlarında bütün ekosisteminə ciddi təsir göstərir. Ciddi təsir göstərir. Və bizim regionda hansısa bir narahatçılıq olsa, bunlar hamısı bir-birinə zəncirvari bağlıdır. Təbii ki, bu digər regionlara, digər dövlətlərin ekologiyasına ciddi zərbə vura bilər. Və nəticə etibarilə onu deyə bilərəm ki, həmin o ermənipərəst qüvvələr həqiqətən də erməni dövlətini, Ermənistanı dəstəkləyirsə, onlar ilk növbədə Ermənistanı dücar eləməlidirlər ki, siz də iştirak eləyin. Sadəcə olaraq o dediyiniz qüvvələrin mövqeyi tam bəlli deyil. Onlar heç bir məntiqə sığmayan addımlar atmaq çalışırlar. Məsələ bununla gedir. COP29-un əsas şərtlərindən biri də yaşıl iqtisadiyyata keçiddir. Ümumiyyətlə, Azərbaycanda bununla bağlı artıq real addımlar atılıb. Şərqi Zəngəzur, Qarabağda yaşıl enerji mənbələri sürətlə davam etdirilir. Siz bu məsələləri necə qiymətləndirirsiniz? Ümumiyyətlə, gedişat nələr vəd edir? Gedişat yalnız müsbət nəticələri vəd eləyə bilər. Mənfi nəticə burada inanmıram ki, olsun, amma obyektiv yanaşsaq, həmin bu samitin nəticələrinə dair ancaq müsbət ola bilər. Çünki COP29-dan öncə zaten Azərbaycan bu layihəyə başlayıb. Alternativ enerji mənbələrinin bir mənbə deyil. Şəngil Zəngəzur, Qarabağ bölgəsi və s. artıq şaxələndirmə prosesi gedir. Bu iqlim dəyişikliyinə qarşı, yəni onun iqlim bərpasının, o cümlədən karbon emissiyanı azaldılma demək istəyirəm, o istiqamətdə işləri aparır. Başlanılır bu proses. Və təbii ki, mən çox müsbət dəyərləndirirəm bir Azərbaycan vətəndaşı olaraq. Niyə? Çünki bu proses ciddi iqtisadi mənfəətə gətirib çıxardacaq. İlk öncə bizim xalqımız üçün. Çünki bu yeni texnoloji yanaşmadır. Bu yeni sənayenin, sənaye komplekslərinin açılışıdır. Sənaye komplekslərinin açılışı bu yeni iş yerləridir. Bu yeni bir təcrübədir. Bu yeni bir keçidə inteqrasiya deməkdir. Yəni mən bayaqlarım öncədən vurğuladığım kimi Azərbaycan qlobal iqlim xəritəsində artıq sözünü deyən bir aktordur. Və bu çox mühüm məsələdir. Bunu bugünkü gündə kimsə dəyərləndirməyə bilər və yaxud istəmir ki, dəyərləndirilsin, amma bu fakt olaraq qalır. Masil müəllim, çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Maraqlı müzakirələr apardıq. Hörmətli tamaşaçılar, xatırladım ki, qonağımız beynəlxalq münasibətlər üzrə analitik, siyasi şərhçi Masil Dəmirov idi. Biz Masil müəllimlə COP29 tədbiri ilə bağlı və nəticələr, ümumiyyətlə gözləntilərlə bağlı müəyyən fikirlər irəli sürdük və müəyyən müzakirələr apardıq.